İmam Hüseyn ağanın ərbəyinidir. Bir kəlmə də İmam Hüseyn ağadan deyək. İmam Hüseyn əleyhissalam Məkkədən çıxır, gəlir. Kufiyə az qalmış, Kərbəlaya az qalmış. Yolda 1000 nəfərlik qoşundan ibarət Hürrlə görüşür. Hürrlə görüşür, bir yerdə namaz qılırlar. Günorta namazlarını qılırlar. Günorta namazlarını qılıb qutarandan sonra ağa qalxır ayağa. Hürrlə gəlib ağaya iqtida eləmişdi. Təklif belə oldu ki, sən ayrı namaz qıl, biz ayrı namaz qılaq. Hürrlə dedi ki, yox. Mən də bahəm adamlarımla ağa gələcəm, sizə iqtida eləyəcəm. Bahəm bir yerdə namaz qılandan sonra ağa qalxdı ayağa, çox qısa bir xütbə söylədi. Day nə var idi? Bütün hərəkatının, qiyamının səbəblərindən tutmuş, hər şeyi orada qeyd elədi. Buyurdu ki, ey yuhannas, cəddim peyğəmbər buyurur. Cəmaat, birinci peyğəmbərin sözü ilə başlayır. Mən rəa sultanən cairən. Hər kəs bir yerdə bir zülümkar patişah görə. Zülm eləyir cəmaata. Qan tökür, fəsad törədir, haq yiyir. Bir zülümkar hər yerdə görsə. Müstəxillən li xəramillah. Allahın haramların halal sayır. Deyəndə ki, haram, deyir, nə haram? Halaldır onlar. Nakisən əhdəhu. Bağladığı əhdi peymanı sındırır. Muhalifən li sünnəti Rasulillah. Peyğəmbər nə qədər qayda qanun qoyub, hamısı ilə müxalifdir. Yə'məl fi ibadillah bil ismi vəl udvan. Allahın bəndələri içərisində günah və düşmənçiliklə rəftar eləyir. Xalqla elə rəftar eləyir ki, sanki xalq bunun düşmənidir. Belə bir zülümkar şah. Hər kəs gördü, fələm yuğayyir. Bi fi'lin, əv qavlin. Ona qarşı bir sözlə, bir əməllə, bir adam münasibət bildirməyə, nə olar onun cəzası? Kana haqqan aləllah. Allahın boynunda haqq olar ki, ən yudxiləhu mədxələhu. O adamı zülümkar patişahı daxil etdiyi yerə daxil eləsin. Zülümkar patişahın yeri hara? Bu münasibət bildirməyən, sakit qalan insan da ora. Allah mən zülm eləməmişəm. Nə olar? Zülümkara susmusan. Sənin vəzifən bu idi, Allah da buyurur. Mənim də vəzifəm budur ki, onu hara aparacam, səni də ora. Cəmaat bunu cəddim peyğəmbər buyurdu. Sonra keçir öz sözünə buyurur. Əla, bilin və agah olun. Və innaha ulai, bu cəmaat ki görürsüz, qəd ləzimu taətəş şeytan. Şeytanın itaətini özlərinə vacib biliblər. Və tərəku taətər rəhman. Rəhman Allahın da itaətin buraxıblar. Və əzhərul fəsad. Fəsadı aşkar eləyiblər. Və əhəllu həraməllah. Allahın haramların halal biliblər. Və hərrəmu həlaləhu. Onun halalların haram biliblər. Və ənə əhəqqu mimmən yuğayyir. Mən buna layiqəm ki, gəlim, bunlara bir münasibət bildirim. Sözün dedi, bundan da xütbəni qutardı. Yəni, həm niyə çıxmışam, onu dedi, Peyğəmbər hədisinə əsaslandırdı. Həm dedi ki, bu cəmaat, bəli, Peyğəmbər deyən adamlardılar, zülüm baş alıb gedir, amma cəmaat sakit olub, mən də Peyğəmbər deyən adamdan olmaq istəmirəm, istəyirəm buna bir əməlimlə, sözümlə münasibət bildirim. Həm də buyurdu ki, o adam ki, münasibət bildirməsə zülümkarın yerinə gedəcək. Həzrəti Əba Əbdillah İmam Hüseyn ağa Kərbəlada bir dənə söz deyir. Söz məşhur sözdür. Döyüşdə səslənib. Həl min nasirin yansuruni, varmı bir kömək edən mənə kömək eləsin. Allah rəhmət eləsin. Şeyx Şuşdəri burada deyir ki, İmam Hüseyn əleyhissalamın bu sözü öz dövrünün insanlarına aid döyürdü. Sözdə qapı açıqdır. Ta qiyamətə qədər gələn bütün insanlara bu söz aiddir. Varmı mənə kömək eləyən kömək eləsin, dursun gəlsin mənə kömək eləsin. İmam Hüseyn ağaya kömək iki cür ola bilər. Biri əldən getdi, amma biri qalıb. Əldən gedən bu idi ki, öz zamanında qılıncı götürəsən, gedəsən, ağanın özünü, hərəmlərini müdafiə eləyəsən. Öldürdün, öldürmüsən, öldürüldün də öldürülmüsən, şəhidsən. Vəzifən budur ki, gedəsən, qılıncla, silahla ağaya kömək eləyəsən. Amma ikinci kömək qalıb. İkinci kömək nədir? İkinci köməyi sən eləyirsən. Bizə sual verəndə ki, niyə əza saxlayırsınız İmam Hüseynə? İstəyirik İmam Hüseyn ağanın cihadında, döyüşündə, hadisəsində iştirak edə bilmədik. Qismət belə gətirdi, biz çox soruya düşdük. Amma istəyirik İmam Hüseyn əleyhissalamın hədəfində, məqsədində iştirak edək. Onun niyyətində iştirak edək. Gəlmişik deyək ki, ağa, sən düz eləmsən. Gəlmişik ağa deyək ki, bəli, Yezid və Yezid kimi insanlara Allahın lənəti olsun. Biz də onlardan bezarıq, biz də onlardan uzağıq.
Eğer herkes gele İmam Hüseyin Ağanın meclisinde bu sözü diye ve bu məqsədlə gele, kıyametin gününde yeri o 72 şehidin yanıdır. Allah o 72 şehidi hara aparar bunu doğru. Hatta hadislerde var. Bir nefer Aşura gecesi sehere kadar ağanın hereminde beytute eliye. Hele bir dana emeldi ya bu. Hele ağlamaq, ondan sonra əza saxlamaq, ağlatmaq demek. Onlar öz yerinde. Bir dana emeldi ki Aşura akşamı xüsusi vaxtı sehere kadar ağanın hereminde oyaq qala, Allah onu kıyametin gününde 72 nəfərin cərcəsində gətirəcək, özü də qılıncı əlində, qılıncından da qan daman halda. Sanki bu da 72 nəfərdəndir. Gəlmisən bugün deyirsən ki, Ləbbeyk ya Hüseyin ibn Əli. O Ləbbeyki niyə deyirsən? Bəzi adam var Ləbbeyki deyir, amma mənasını bilmir. Ləbbeyk bir kəsin çağırışına cavab verməyə deyirlər. Biri səni çağırır, deyirsən Ləbbeyk, yəni burduyam, sözün nədir, hazıram. İmam Hüseyin əleyhissalamın ziyarətnamələrində də bu var. Ləbbeyk ya Hüseyin ibn Əli. Yəni ağa bizi çağırıb, bütün insanları köməyə çağırıb, həmçinin bizi. Biz indi gəlmişik ağaya Ləbbeyk deyirik. Ki ağa, bəli, mən sənin niyyətivi, hədəfivi çalışıram ki, kömək olum. Ağanın məqsədi nədirsə, o məqsədə mən xidmət eləyim, özünə xidmət eləyə bilmədim. Yəni bu Ləbbeyki deməklə qapılar açıqdır. Bu sözü bugün Cabir ibn Abdullah Ənsari Kərbəlada ağanın ziyarətində dedi. Həmin bu söz ki var, ki həvadarlar döyüşçülərlə şərikdir, həmin sözü Cabir ki Peyğəmbər sahabəsi olub. Peyğəmbəri görüb, uzun ömürlü olub, ətiyyənlə gəldi. Ətiyyə Cabirin qulamı da yazırlar, şagirdi də yazırlar. 111 il ömr eləyib Ətiyyə. Adı tarixdə gəlir. 111 il. Küfədə də dünyadan gedib. Böyük bir insan idi, alim idi. Hətta adını Əli əleyhissalam qoymuşdu bu adamın. Atası, Ətiyyənin atası gəldi Əli əleyhissalamın yanına ki, ya Əli, Allah mənə bir övlad qismət eləyib, buna adı istəyirəm, sən qoyasan. Baxdı övlada, dedi, hada Ətiyyətullah. Bu Allahın sənə bir payıdır, bəxşişidir. Ətiyyə o mənada. Adı qaldı Ətiyyə. 5 ciltdən ibarət Qurani Kərimə təfsir yazıb bu alim. Cabirlə gəldi Kərbəlaya. Hədislər nəql eləyib. İbni Abbasda İbni Abbasın yanında şagirdlik eləyib. Cabirin yanında bir adam ki, elə də Cabirin yanında oldu, onun məqamı bəlli olar. Ətiyyə nəql eləyir ki, Cabirlə bir yerdə gəldik. Xəbər çatdı Mədiniyə, Kərbəlada Hüseyn ibn Əlini şəhid eləyiblər. Cabir məni ilə gəldi, dedim məni apar Kərbəlaya. Bax bu gün həmin gündür ki, Allah qismət eləsin. Həm də ziyarət günüdür. Gedə insan ağanı 40 günündə ziyarət eləyə. Maşallah eşidirik ki neçə milyon, 25 milyonu keçib ağanın bugünkü gündə zəvvarlarının sayı. Həmin gündür ki Cabir gəlib ağanı bugün ziyarət eləyir. Dedi Ətiyyə məni apar ağamı ziyarət eləyim. Deyir Cabirlə gəldik, daxil olduq Kərbəlaya. Cabir dedi ki, Ətiyyə, məni apar Fərat suyunun yanına. Apardım deyir, gözləri görmürdü. Cabir gözlərinin nuru getmişdi. Deyir, gətirdim Cabiri Fəratın suyuyla qusl aldı. Təzə paltar giyindi. Bir dənə ətri var idi, çıxartdı bədənini, paltarını başladı ətirləməyə. Ayaq yalın, baş açıq. Dedi Ətiyyə, indi məni apar ağam Hüseynin qəbri hardadırsa ora. Deyir, Cabiri gətirirəm, baxıram, görürəm Cabir hər atdığı qədəmdə bir zikir deyir Allaha. Ta İmam Hüseyn ağanın qəbrinin kənarına qədər. Dedi Ətiyyə, məni apar otuzdur ağanın düz qəbrinin yanında. Gətirdim Cabiri otuzdurdum. Dedi mənim əlimi qoy ağam Hüseynin qəbrinə. Deyir, əllərin qoydum ağası Hüseynin qəbrinə. Cabir əllərin qoyandan sonra başladı çağırmağa. Ya Hüseyn! 3 dəfə çağırdı. Ya Hüseyn! Ya Hüseyn! Özündən getdi. Deyir, özündən gedəndə mən durdum, gətirdim su, üzünə, gözünə səpdim, içirtdim, ayıldı. Ayılandan sonra dedi Hüseyn, Həbibun la yucibu Həbibə. Dost dostuna cavab verməz. Hüseyn, mən səni çağırıram, niyə mənim cavabımı vermirsən? Ondan sonra deyir, Cabir öz-özünə qayıtdı bu sözü dedi. Dedi, Cabir, sən nə danışırsan? Hüseynin başı bədənində yoxdur, o sənə necə cavab versin? Sonra deyir, üzün tutdu şəhidlərə, başladı bir-bir şəhidlərə salam verməyə. Salam verəndən sonra bu sözü dedi. Dedi, vəlləzi bə'fən nəbiy, and olsun o Allaha ki, Peyğəmbər seçib göndərib. Ləqəd şarəknakum fima dəxəltum bi. Ya Əba Əbdillah, ay Kərbəlanın şəhidləri, biz sizi ilə şərikik, biz sizin getdiyiniz yerdə iştirak edirik. Ətiyyə deyir, təəccübləndim, dedim Cabir ağa,
Necə sən bunlarla şəriksən? Necə şərik ola bilərsən? Bunların ataları ölüb, balaları əllərindən gedib, özləri şəhid olub, qılınc vurublar, döyüşüblər. Sən necə şərik ola bilərsən? Biz bunların heç birini eləməmişik. Ondan deyir Cabir dedi ki, mən Həbibim Peyğəmbərdən eşitdim. Ki Peyğəmbər buyurdu, mən əxəbbə qavmən xuşirə məhum. Hər kəs bir dəstə insanı sevsə, onlarla bir yerdə məhşərə gələr. Və mən əxəbbə ələ əmələ qavmin, hər kəs bir dəstə insanın əməlini sevsə, uşrikə fi əməlihim, onların əməllərində bu adam sevən adam şərikdir. Allah bu məqamı İmam Hüseyn ağanın əzadarlarına qismət eləyib və bu feyzə, bu fəzilətə çatmaq üçün qapını açıq qoyub. Bu 40 gündə Allah bizə lütf elədi. Doğrudan da böyük bir nemətdir ki, ağıya əza saxladıq. İndi nə dərəcədə saxlaya bildik, nə dərəcədə əzadar ola bildik. Əsas odur ki, Allah qəbul eləsin. Allah inşallah bizi Kərbəla ziyarətini qismət eləsin bizə, qiyamətin günündə də şəfaətindən bizi bəhrəmənd eləsin. Vəssalamu aleykum və rəhmət.